Yaxşı. Durun gedək. Bu məsələni Şamil dayın yanında qeyd eləyək. Gedək, yaxşı Vaxtsız gəlmiş idiyəsən. Ha. Həm vaxtsız, həm də xəbərsiz gəlmişsiniz. Fikirləşdim ki, yaxın dostluqda. Ona görə də əvvəzdən demək vacib bilmədim. Mən indi dostlarımla birlikdəyim. Başqa vaxt xəbər edib gələrsiz. Əlbəttə. Dostlarınızı gözlətməyin. Başqa vaxt görüşərik. Gedək edəm. Çox bilmiş. Dostları ilə bir yerdəmiş. Biz ələ salır. Elə bir qəbuluna gəlmiş adi adamıq. Nə əmr edirsiniz, Əcdər müəllim? Bunlarla nə edək? Vaxtı var. Vaxtı gələndə onu pərişənləyəcəm. Oldu, Əcdər müəllim. Aslan müəllim kim idi bunlar? Nə istəyirlər? Sən yola bax. Onu da tanıyasından sonra. Nəsə bir problem yoxdur ki? Nə problem olacaq, ay Zəfər? Qabağda reyd var deyəsən. Görürəm. Var, var da. Aramızda axtarışda olan yoxdur ki, onu da sür gedək. Saxla görək nə istəyirlər? Polis sergenti Necəbov, zəhmət olmasa sənədlərimizin. Nə məsələdir, komandir? Reyddir. Ha. Zəhmət olmasa xanımın da sənədləri. Mən sənəd götürməmişəm axı. Xanımın sənədləri yoxdur. Zəhmət olmasa posta yaxınlaşın. Yaxınlaşaq da. Ha,
Amadır ne oldu? Bunlar gelip bizi değişmedi. Şöhret de həmişə yubanır. Gəl əlində Allah bil, içəride ağzı içimə qızır. Razılaşma, böyle damcılar. Ya bunlar kefe bakır ya burada. Şahlar bağışlayın da, biraz geciktik. Mənə problem yoxdur, şöhrət. Damatın arvat uşağı var, vaxtında gəyib evinə geçsin. 2 saat sən gözlürük. Ya sən də bunları belə çox şişirtmə, aslan. Ya bunlar hələ maladoydu, serjantdı. Qoy bunların bir rütbəsi artsın. Vaxtında biz az söylənməmiş, iyi gecələr. Qoy biraz rütbələri artsın, onda vaxtında gedərlər evə. Şöhrət, sənin rütbən var, bu deməkdir ki, özündən aşağı rütbələrə aşağı gözündən baxmalısan. Bir də olmaz. Oldu da. Çalışarıq bir də olmaz. Gedim mən də. Belə vəziyyət yaxşıdır, sakitçilikdir. Problemcə də yaradan yoxdur ki. Nə problem oldu ya? Nə olasıdı ki, belə gözəl yanında, maskaların yanında. Baxma görüm, baxım eləyərlər sənə. Görüm, baxım. Özünü nə tülkülüyə qoymuşsan? Yox, haqqı almırsan, hə bunlarda? Ağız var qədər. Əlsiz damış, hə mən... Aslan, hoş gördük. Nə gözəl təsadüf. Necəsən? Allah şükür. Hiç dəyişməmisən? Amma sən dəyişmisən. Mayor olmuşsan, reis olmuşsan. Əşk, boş şeydir. Nə məsələdir, qaqa? Nə olur? Sənin işin bizə şəxsiyyətsiz deyir. Estağfurullah. Komandir, şəxsiyyətini müəyyən eləmək üçün şəxsiyyət vəzifəsini almış. Bəri elə. Buyur, qardaş. Çox üzr istəyirəm, bağışla. Bu boyda boy puxunla da öyle. Bir saxlayanda gör kimi saxlayırsan. Aslan müəllim olan yerdə heç bir problem de yoxdur. Başa düşürsən, hə? Boy buxunla da öyle bir gör kimi saxlamısan, hə? Neyəsə, ayıp olsun sən. Özüm sonra danışaram, narahat olma. Üzr istəyirəm, qardaş, yenə də. Ay, Aslan, bir vaxt elə görüşək, qardaş. Bunu çoxdan da görmürəm səni. Ürəyin açan istəyir. Zəng eləyərəm, mütləq. Mütləq zəng eləyəcəm, görüşək. Yaxşı? Sağ ol. Sağ ol, qardaş, şad oldum. Sağ ol. Sən nağarısan. Heç bilirsən kimdir o? Onun bu qədər mal dövləti necə qazandığını başa düşmürəm də. Əjdər müəllim, yəqin qanunsuz mal daşıyıb ora-bura. Sən də. Qanunsuz mal daşımaqla 100-150 milyon dollarlıq sərvət əldə eləmək olar? Əjdər müəllim, 100-150 milyon dollar artıq böyük məbləğ deyil. Bunu siz daha yaxşı bilirsiniz. Bu adamın mal dövləti bizimkilərdən çoxdur. Bizimlə boynuz-boynuza gələn neçə nəfər var ki bu aləmdə? Heç kim ona 60%-lə ortaqlıq şansı verməzdi. Mən risk edilən pula itmiş gözlə baxıram. Aslan axmaq deyil. 100 milyon dolları risk edən adam üçün bu pul dəyərsiz puldur. Məncə onun 300 milyon dollardan artıq pulu ola bilməz. Azərbaycan deyə? Yox, bura Bakıdır. Azərbaycan ilə Bakı eyni şeydir də. Ana. Necə keçdi gününüz? Yaxşı ana, bu mənim dostum Cavaddır. Cavad, sən dalınca ilə gəlmirlər? Yox. Deyəsə anamın yadına çıxmışam. Sən heç yaddan çıxarsan, narahat olma. Gəl, gidi, mənim utanda gözləyək, gəl. Bu adamın bu qədər rahat hərəkət eləməsi məni dəli eləyir. Əjdər müəllim, nahaq yerə onu bu qədər böyüdürsünüz. Görürsən, aramızdakı fərq budur. Axmaq. Aslanın nə planlaşdırdığını bilməliyəm. Dostlarım dediyi adamların evlərini əlindən almışıq. Heç bir şey eləmədi.
bir söz de demedi. Belki o kadın aslana hiç ne demeyeyim. Belki o tanıp minnet koymak istemeyeyim. Yok, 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 yok. Böyle ucuz versiyeyle bu mevzunu bağlayabilmere. Ramiz, gözlerini dört aç. Adamlarıma da de. Ben bu adamın bütün hareketlerini, bütün danışıklarını bilmek istiyorum. 60% ortağıdır. Bir defa da olsun layihayla maraqlanmayayım. Villa layihasını iki mühendisə tapşırıb, Əjdər müəllim. Onlar bu işinə məşğul oldu. Ramiz, 60% ortaklı təxminən 100 milyon dollar pul deməkdir. İki mühendisin görəcəyi iş deyil bu. Müəllim, adam bəlkə də bizi bu düşüncədə olmağımızı istəyir. Aslanın planı nədirsə, onu bilməliyəm. Sən hələ də onun keçmişi ilə bağlı bir məlumat əldə edə bilməmsən. Araşdırırıq, müəllim. Rusiyadan bir əlaqə tapmışıq. Həftə sonu dəvətimizlə bura gəlir. Aslanla bağlı nəsə bildiyini düşünürük. Hansı ölkədə olursa, tabi, memardırsa, memar işini üzə çıxarır. Başqa işdirsə, başqa işini üzə çıxarır. Təcili! Baş üstə Əjdər müəllim, tapıb gətirərik. Bəs sərvəti ilə bağlı məlumat əldə edə bilmirsiniz? Xasiyyəti. Sevdiyi iş, hobbisi. Araşdırırıq Əjdər müəllim. Amma zəif nöqtəsini hələ tapa bilməmiş. Tanışlarından başqa. Tanışlarıyla, qohumlarıyla, dostlarıyla da çox görüşmür. Yəni bu xüsusiyyətinə də zəif nöqtəsi deyə bilmərik. Ən qısa müddətə hər şeyi öyrənin. Ola bilməz ki, bu adamın bir zəif tərəfi olmasın. Narahat olmayın. Nədir bu? Qadın, pul, yaxınları, dostları. Bütün yolları arayırıq. İnşallah tezliklə sizi sevindirərik, Əjdər müəllim. İnşallah. Başlayın ki, narahat edirəm. Siniflər boşalıb uşağı tapa bilmirəm. Gidir rektorun otağına baxın. Çox sağ olun, təşəkkür edirəm. Ana, harada qalmışdı? Gəldim oğlum, gəldim. Yar xanım, bağışlayın, mən biraz gecikmişəm. Narahat olma, Arzu xanım. Valideynlər gəlməmiş, müəllimlər uşaqları heç yerə bıraxmırlar. Bundan sonra çalışın vaxtında gəlin. Yaxşı, bir də olmayacaq. Bu kimdir belə? Bu şirin bala sizin oğlunuzdur. Ha, oğlum Ümiddir. Allah saxlasın. Allah sizin balanızı da saxlasın. Cavadla yaxşı dost olublar. Doğrudan. Bir sinifdə oxuyurlar. Hə, bir yerdə oxuyurlar. Oxşar xüsusiyyətləri də çoxdur. Arzu xanım, Cavadın sənədlərinə baxanda diqqətimi bir şey cəlb elədi. Sən demə, Cavad da Ümidlə bir gündə doğulur. Deyirəm, bəlkə az günlərin bir yerdə qeyd edək. Nə deyirsiniz? Bilmirəm. Aha, günümüzdə çox var. Olar, əlbəttə olar. Niyə olmasın ki? Yaxşı, Nigar xanım, bizi bağışlayın, biz gedək. Elə biz də çıxmaq istəyirdi, bir yerdə çıxar. Hər şeyə görə çox sağ olun. Buyurun, sağ olun. Paltarların hanı? Orada. Orada, gedək.
Arzu xanım, maşın var, gəl siz də aparaq. Yo, çox sağ olun, özümüz gedərik. Sən necə istəyirsən, sağ ol. Sağ ol. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, sağ ol. Görün, nə vaxtdandır ki, belə yığışmırıq. Doğrudan, mən elə bildim, tez-tez görüşsünüz burada. No, arada bir. Duyğular, hisslər bizi haçan bura dardıb gətirsə, o vaxt. Bizim dərdimizi bölüşdüyümüz yeganə yer buradır. Sənin isə təkcə bura deyil, deyəsən. Hələ bir cür hisslər, duyğular yaşayır. Amma məncə, biz hamımız duyğularımızı bir dildə danışırıq. Aslan başqa dildə. Biz bir-birimizi acılarımızdan tanırıq, Şamil. Düz demirəm, Şamil. Bizim də başa düşə biləcəyimiz dildə danışında nə olar ki? Şamil dayı dedi də, Fidan. Biz ayrı dildə başa düşürük duyğularımızı. O başqa dildə. Aslan Bedir, sən bir ara buralarda yox idin, çıxıb getmişdin. Nə məsələ idi, nə olmuşdu? Hə, çatdıq əsas məsələyə. Bu da hamının cəsarət edib, soruşa bilmədiyi sual. Aslan, hamımız səni eşitmək istəyirik. Heç kim azının rəngini bilmir. Bu eşqin boynuna səndəki atma, sağalmaz yarama dəymə, qanatma. Ayrılıb getmirsən, amma unutma, bir zaman sən mənsiz darxacaqsan. Axacaq üzünə gözündən yaşın, gözündən küsəcək elə göz yaşın, yalan sevdalardan ayılacaq başın. Ürəyə dönəcəksin əndə daşan. O zaman sən mənsiz darxacaqsan. Mənsizlik həsrəti yoracaq səni. Şirin xatirələr vuracaq səni. Həsrətim ilan tək çalacaq səni. O zaman sən mənsiz darxacaqsan. Səni incidəcək qəlbinin səsi. Düşəcək üstünə həsrət kölgəsi. Əlindən tutanda yad bir özgəsi, o zaman sən mənsiz darxacaqsan. Ümidin bağrına daş qaldıracaq, gözlərin kirpiyin yaş qaldıracaq, başında ağrılar baş qaldıracaq. O zaman sən mənsiz darxacaqsan. Bəzən getmək lazımdır. Xəyallarını reallaşdırmaq üçün getmək lazımdır. Öz əlinlə qəlbini parçalayıb, qəlbinə qaranlıq çöşdürüb getmək lazımdır. Bəzən özündən uzaq getməlisin. İçim özüm yandırır. Çölüm özgəsini. Və ən pisi də ən yaxın dostlarından getmək lazımdır. Bəzən. Çox əla dizaynı var Osağın Aslan. Xoşum gəldi. Şöhrət, mən memaram da. Bu mənim işim. Deyirəm, bir gün varlı olsan, mənim üçün də belə otaq, belə dekorasiya düzəldərsən, hə? İnşallah olarsan, niyə olmayasan ki? Rəis olmasan, varlı olarsan da. Qismət, əşi, qismət.
Eşittim yaxşı proyektleriniz var, yaxşı villalar titirirsiniz. Benim yoldaşım da sizden villa almaq istedim. Bu dənizlə meşənin arasında. Dedim aslan benim köhnə dostumdur. Necə deyirlər, dostun köhnəsi villanın təzəsi. Ama baxmayaraq ki aramızda bir müddət soyuqluq oldu. Özün istədin də. Can, izi də qalıb hala. Yaxşı, yaxşı. Dostlar arasında belə şeylər olur. Keçmişdə qaldı onlar. Ha, doğrudan bəxtim var, hələ satışlar təzə başlayıb. Bir də oradan həqiqətən villa almaq yaxşı fikirdir. Hə, əla fikirdir. Dedim, aslan qiymətində də kömək eləyər mənə. Əlbəttə eləyim, niyə eləmin ki? Dostu ölüyü. Gülay mənim köməkçimdir. Xüsusi qonaqlara, xüsusi qonaqlara öz qulluq eləyir. Şad oldum. Şad oldum, təşəkkür. Gülay, Şöhrət mənim dostumdur. Özü də polis rəisidir. Bizdən villa almaq istəyir. Lap yaxşı Aslan. Qiymətdə kömək eləmək lazımdır. Gülay şəxsən özü məşğul olacaq. Baş üstə Aslan müəllim, icazənizlə. Hə. Bu yaxında qazetdə oxudum. SMB Holding-lə nəsə bir proyektiniz var. Dostlarla, yaxınlarla məsləhətləşdik. Onlar da mənzil almaq istəyir sizdən. Qardaş, bu nə məsələdir? Bütün Bakı sizdən danışır. Bu dündən sonra bütün Bakı həmişə bizdən danışır. Çayını iç. Hoş geldiniz. Hoş gördük, sağ ol. Buyurun. Evveler Bakı'da olmuşsunuz? Yok, birinci defa da. Aeroportta çok eziyet çekmediniz. Elə bir yolu tanıyırsınız. Ne acaba gözleme zalında görüşmek istemediniz? Belə məsləhət. Getdiyim üçün. Oldu Ramiz müəllim. Heç nə. Xəzərlə getdi Aslanın ofisinə. Mən ondan üzr istədim. Neynəmişdin ki, üzr istəyirdin? Ay qız, heç nə, boş şeydir. Fidan. Məndən söz gizlədirsən? Ay qız, yox. Mən bilmədiyim nəsə var axı, deyəsən. Hı? Yox, ey Arzu. O gün Şamil dayının yanında Aslana biraz dişimin dibindən çıxanı dedim. O da mənə bəzi sözlər dedi, getdi. Nə dedi ki? Nə bilim, yenə ağıllı-ağıllı danışdı, getdi. Sonra da Şamil dayı ilə Xəzər mən dəlini başa saldılar ki, Aslan bilə-bilə işlərə qol qoymaz. O ayrı adam deyil.
Aslında onun bizden uzak gezmeyinin de sebebi var imiş. Sen deme bizi tehlikeden korumak istiyor. Yaxşı görək. Bu adam iş adamı deyil. Hı. Hı? Onda özünü mafiyoz kimi niye görsətsin ki? Hı? Arzu bilirsən, belki de İbrahim de böyle tedbirli olsaydı, başına bu kadar iş gelmezdi. İflas eləməzdi. Belki de elə düzünü aslan eləyir. İş dünyası deyirsən, onun bir sən necə çirkab üzləri var. Mənə də Xəzər dedi. Xəzər axı nə bilir bu iş dünyasından, hə? Nə bilir axı o? Mənə elə gəlir ki, Aslan İbrahim'in məsələsini araşdırır. Nə bilim, belki de onun intiqamını alacaq. Sən lap balaca uşaqlar kimi danışırsan Elfida. Özünü ağlatma bacı. Biz kinoda deyilik. Bura hayattır, hayat. Karanlık dünyada değiliz. Ne bileyim Ayarzu, her neyse. Neyse. Başka işini danışmadı, ha? Ha, bir de Aslan, benim atamın evini təmir eləyəcək. Doğru ha? Lap yaxşı. Bax, bu yaxşı oldu. Hı-hı. Özü dedi. Yox, mən təklif elədim. O da razılaşdı. Sağ olsun. Düz dələ qiyməti danışmamışıq. Hmm. Ama boyun oldu. Lap yaxşı. Sevindim. Çok sevindim. Salam. Ne var ne yok? Salam salam. Çok sağ ol, her şey yaxşıdır. Sizden ne edeceğiz Zəfər müəllim? Siz bu vaxt eve gelmezdiniz. Ey, o mənim çağırdı. Koy buraya gelsin. Yaxşı da ne olacak? Sen istikamla içen de. Xəstəsə dolu bilirsin, haberimiz olmuş. Çok gülməlidir. Avaranın bir de avara. O açar kimindi? Zəfər əmi maşını alıb. Ha, gel bura. Gel ne güzel oğlum. Uğraşı babu. Maşallah dedi. Ha, maşallah. Ha, Zəfər əmin maşını alıb. Ondan sonra çocuğu şöyle qız tutmağa. Qız tutmağa nədir? Bilmirsən. Mədəni nəsi sevgili də bacı özümdür. Bura bak. Uşağı giyici şeyler öyrətdim. Sən dur şəkili çəkili. Yaşı. Çoğuz. Eşidirəm səni Zəfər. Açar kimindir? Tez işe başlamışam. Açarar müdüründü. Demek olar ki mühendi. Doğru da. Ne yaxşı. Sevindim valla. Müdürün kimdi? Görünür yaxşı iş tapmışsan. Aslandı müdürü. Aslan.
Elə əsil adamı tapmışsan. Deyəsən elə adam. Yaxşı, nəysə, mən bir iki əşyamı götürməyə gəlmişdim. Ah, geri gəlmişkən, şirkətdə özümə bir dənə otaq düzəltmişəm, 5 ulduz otel. Bundan sonra orada qalacaq. Doğrudan? Nə yaxşı. Onda da sən bizi yaddan çıxardarsan. Bax, o da ola bilər yaddan çıxardım, ola bilər çıxarmadım. Yox, ay qız. Zəfər bizi yaddan çıxartmaz. Onun söhbətdir. Yaddan çıxararam heç sizi. Sizə bir söz yiyəni öldürərəm. Gör ha. Bizə görə cəmaatı öldürənə bir bax. Özünə bir qız da tapa bilməyib. Yox, niyə ki? Var biri, tapmışam. Doğru. Belə gözəldir, amma biraz dik başdı. Bilmirəm, mənə baxacaq. Ya baxmış. Kimdir ki o? Biz tanıyırıq. Sənə baxmayan qızı ölsün. Ölsün. Yox, yazıqdır. Yox, siz tanımısınız. İnşallah mən tərəfə baxsa, gətirib tanış edərəm. Gətir, gətir. Biz də ona bir-iki kəlmə söz deyərik. Gətir. Yaxşı, mən geçirəm. Mən qaçdım. Hələlik. Sağ ol. Zəfər gəlib, Gülay. Yox, hələ Aslan müəllim. Gəlməyibdim. Gələndə gəlsin yanıma. Başda. Hə, bir də çay gətir. İçirsən, çay yaxşı. Zəhmət olmaz. İki dənə. Bak, şeyin. Fidan xanımın evini təmir eləmək lazımdır. Zəfər gələndə sən aparsın oran. Çöl görüntüsü təxminən belə olmalıdır. Yaxşı dizayn olsun mənim. İnteriyer dizayn eləmişsiniz? Yox da, ona vaxtım olmadı. Onu da sən eləyərsən, sonra bir yerdə baxarıq. Hə, Gülay. Hə, hə, gəlin, gəlin içəri, gəlin. Qonaqlarımız var. Ah, Hüseyin, Hüseyin, qəhrəman Hüseyin. Əsr qəhrəman sizsiniz. Qardaşım, keçəkdir. Narahat olmayın. Keçin, keçin ələş, mən öz yəstəyirəm. Hüseyin. Qəhrəman Hüseyindir. Qarabağda vuruşub, köhnə zabitlərimizdəndir. Çox qanlar döküb, çox başlar kəsib. Hüseyin, mühəndisimiz Akşin və köməkçim Gülay xanım. Şad olduq. Aslan müəllim, icazənizə mən çıxım. Çay gəlməyib, hələ içməmsən. Hüseyin müəllimin qismətiymiş. Yaxşı ol. Gülay, Hüseyin bəy bu gündən sonra bizimlə işləyəcək. Şirkətin təhlükəsizlik işləri ilə məşğul olacaq. Hər işdə bizə lazım olacaq. Bütün işçilərlə tanış elə, Zəfər edilən şirkətlə tanış eləsin. Ha, bir də. Hüseyin mənim üçün çox dəyərli qardaşlardandır. Başda, Aslan mənim. Sağ ol, gedə bilərsin. İcazənizlə. Yaxşısan, maşallah. Yaxşıyam. Bomba kimiyəm. Vəziyyət necədir? Hər şey yolundadır. Yavaş-yavaş yoluna düşür. Sən də? Problem yoxdur. Hər şey saat kimi işləyir. Qəhrəman sən. Yenə nə olub Zəfər? Niyə elə baxırsan? Heç. Heç nə. Elə bilə. Aslan içəridir. Buradadır. Qonağı var ama. Nə qonağı? Hüseyin bəy. Ehtiyatda olan zabitdir. Bundan sonra da bizlə işləyəcək. Aslan müəllimin köhnə dostlarındandır. Bizim mühafizə və təhlükəsizlik işlərimizə baxacaq. Təhlükəsizlik? Şunə təhlükəsizlik. Bəs mən kiməm burada? Qəhrəman zabitdir. Döyüşlərdə iştirak edibdir. Səni də iki qat deyər. Qəhrəmanlıq oyunun ölçülmür, Gülay xanım. Adamın gərək ürəyə olsun. Ürəyində sevgi, həyəcan hissi daşıyan elə qəhrəmanlıq. Nə demək istəyirsən, nəsə? Nəysə. O, sizə bir gün boşa düşəsiniz. Sən niyə belə tapmaca kimi danışırsan, nə?
Valla ben özüm öyle tapmaca kimiyim de. Kimse akıraşmasın bilmeliye yok. İnan hiç maraqlı da değil. Bu arada Ahmet Bey'i Fidan Hanım'ın evine aparmalısın. Niye? Fidan Hanım'ın evi təmir olunur. Daha doğrusu yeniden dikilir evi. Ona göre de Ahmet Bey kağız göz işlerine bakır. Gel Hüseyin. Bu Zəfər de bizim dostumuzdur. Sənə her işte kömək edəcək. Şad oldun Zəfər kardeşim. Ben de. Salamatçılıqdır. Ha, şükür Allah. Nəsə qanın qara deyilir mi? Yox, yaxşılıq. Onda sən kardeşin şirkəti göstər, uşaqlarla tanış edin. Yaxşı ol. Nəsə inkişaf var? Necə kəsəm mən? Ay qız Zəfəri deyirəm. Haa. Əvvəl laptopu deydi. İndi yenə əvvəlkinə nisbətən biraz. Biraz dəyişiklik var. İnkişaf var. Ev yoksan əhəlləşdirərsən. Necə kəsəm mən? Я очень рад видеть вас здесь, в моем офисе. Благодарю вас. Честно говоря, Рамиз так долго хвалил вас, рассказывал о ваших работах, о вашем профессионализме. Спасибо большое. Мы очень любим свою работу и очень серьезно к ней относимся. Именно поэтому у нас здесь очень много хороших клиентов. Мы не знаем подробности о ваших работах. И насколько она официальна. Но узнаем одно, что вы выполните наш работ быстро и на высшем уровне. Смотрите, я много говорить не люблю. Скажу лишь одно. Мы давно в этом бизнесе, но не официально. Однако мы сотрудничаем со всеми секретными организациями по всему миру. Про таких организаций я слышал. Честно говоря, не поверю. Но после разговора с вами не поверить трудно. Если та информация, которую вы нам дадите, будет достоверна, я думаю, мы еще долго будем работать. Мы делаем свое дело и не бросаем слов на ветер. В этом файле вся необходимая вам информация. Похоже, вы тоже любите свою работу. Вот это мы называем работой. Думаю, мы тоже будем довольны, чтобы потом еще работать. Мы привлекаем к себе клиентов. Тот, кто работал с нами один раз, хочет работать еще. Думаю, так и буду. Рамиз вас проведет в отель. Благодарю вас. Ay Arzu, ben yoruldum. Ne kadar şey var. Elə ben de yoruldum. Zəfər açın gələcəkdi. Ne bilim, dedin dilərdə gəlməlidir. Her şey yoktu. Dayan, qoy, sən gəliyim. Ay kız, əllərim dondu. Nə oldu? Bu niyə götürmüş? Ay, sağ olun, sağ olun. Ah, çox sağ ol. Bu yoldaş kimdir, Zəfər? Akşin bəydi, mühəndis. Aslan göndərdi. Hə, lap yaxşı. Başa düşmədim. Özü niyə gəlməyib ki, bunu göndərim? Ay kız, özünün o qədər işi var ki, belə xırdaxırış işləm məşğul olmayacaq ki. Nə olsun? Memar deyil, gəlsin maraqlansın də bir. Onsuz da maraqlanır işləm. Layihəni öz hazırlayıb. Akşin də göndərdi ki, gəlsin, ümumi işlərə baxsın. Hə də. Bu bizim evdə, hə? Bəli. Yaxşı ev olacaq, görün, baxın. Bax, Arzu, gör nə qəşəkdir. Qəşəkdir.
Adamın olmağı görmüyor. Buradaki bu məlumatlar bizim için çok vacibdir. Senden bunları dəqiqləşdirməyini istəyirəm. Əcdə müəllim, bunlar asan məsələdir. Əvəzində nə olacaq? Onları danışaq. Əminsən ki, asandır? Əcdə müəllim, bu cür məlumatları toplamaq və onları dəqiqləşdirmək mənim əlimdə uşaq oyuncağı. Başımın intiqamı baha oturacaq sənə aslan, bahalı olacaq. Başa düşmədim. Nə bahalı olacaq? Heç Həcdər müəllim, həyat bahalıdır deyirəm. Gəlin iş barədə danışaq. Mən işdən danışmaq istəyirəm. Sənin biznesə belə maraq göstərməyin mənim xoşuma gəlir. Sağ ol. Bu səndə alınır. Amma sən indiki vəzifəndə bizə daha çox vacibsən. İndiki vəzifəmdə mənim üçün daha vacib olan Həcdər müəllim, mənim azadlığımdır. Çünki özünüz bilirsiniz bizim bir yerdə işləməyimizi. Yuxarıdan bilsələr, bizim üçün necə təhlükəli olmağını siz özünüz məndən yaxşı bilirsiniz. Düzdür? Biraz ehtiyatlı olsanız, heç nə olmaz. Təqaüdə çıxanda qumarxanalarımı sənə tapşıraram. Şad olaram. Şad olaram, Həcdər müəllim. Çox şad olaram. Belə hərəkətli iş adamı olmaq həyəcan yaradır adamda. Gəlin işdən danışaq. Biz sənələrə yaxşı işlər görəcəyik. Hər şey istədiyin kimidir, qardaş?